Sağ olun Öder. İşte böyle bu mallara. Çalarla. Kora vurdu şöyle. Kardeş tut da be. Neçe deysem bunu? 1000 manata. Neçe? 1000 manata. Akçırka 1000 manata. Kora akçırka 1000 manata. Ben dedim de kurdu şu sakırı. Kuz aylık yine sen kurdura yemsen bu işler yine oynuyorsan. Kuz aylık 300 manata. Geçek de ama 9 aylık dedin sen. 9 aylık valkada. Ne şeydi bu? Ya bu parçalıyor ya adam ya. 1 yaş 2 aylık. 1 yaş 2 aylıktı. Erkek de tam sağlam. İnnesi oğlu değil. Ben de bu dermanamızı verdim. Dermanamızı verdim. Bu çekilişimizde böyle diyeyim. Oturup yerden çekilir. İtler çok ahla düşürler. Beagle. Beagle'lı. Lan balalığa bakadır. Neçə adı bu? 200 deyirəm. 200 manata. Bunun balasını 600 manata mən görmüşdüm. Balaları da var. Kaza bazarda 600 manata demişdim. Bu oyun göstərir. Yaxşı da ama. Salam hörmətli izləyicilər, bugün Sabun Kit Pazarına sizləri salamlayıram. Sizlər üçün çəkilişlər eləmişik. Sizlər də videonun sona qədər izləyin. Hələ də kanalımıza abunə olmamışsa abunə olun. Baxın, keçən həftəki bazarın baxış nə qədərdir, bəyəni nə qədərdir. İstərdən xahişimiz odur, videonu bəyənin ki, daha çox insanlara geçsin. Keçin sizlər üçün qiymətlər, sor üçün yaxşı, belə deyim, çoban itləri var idi, yaxşı zvanoklar vardı. Videonun sona qədər izləyin, keçin sizlər üçün qiymətlər soruşur. Gəlib bizi qarşılayıb, aparır. Sahabı yoxdur lan. Sahabı yoxdur mu? Əla bir şeydir. Ha bu kimin ne böyle? Kimin sahabı var bunu? Ne bilirim sahabı kimin? Ne sahabı odur? Sen hardan gəlir bu mənlə? 20 maç bilmiyor ha? Bu. Ha yer getdi ha bala. Qarı xas kilə neçə idi? Xas kilə 300 manat. Sütü 200 manat. Erkək dişidir. Ha bu itir bir sən hardan gəlir məndən bərabər? Cüti 200 manata dedin də? Hə. Cüti 200 manata. Balalar da olacaq. Hə. Buna bax, bu da qəşək də itdir. Qəşək itdir, burası iyi, sahabiyyə çıxarır. Sahab çıxan yox, buna da çatırırsan bura. Kimin diyorsan bura? Gəl, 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 gəl. Getdik. Düş qabağa, qabaqdan. Aynen, qəşək küçüklərdir, amma qəşək də baxıblar. Nə gedir qardaş bunlar? Çoban iti. Qurbasar. Qəşək baxmısan ha? Ya qanlarında belə yaxşılıq var. Da yaxşı baxmısan. Biraz yaxın tut bunlar bir-birlərinə. Bu neç, bu neçə deyirsən? 300 manatı. Ağladılar amma. O birisi? 350. İkisi de erkekti bunları. İkisi de erkekti. Ağladılar ama. Molarlı 5. Molarlı 5. 530. 533. 88, 84. 88, 84. Abi bu tutmuş diye. Bunları ne yedirsen böyle? Ne yedirsen bunları? Yal. 3 tane kasap bunlara bak. 3 tane de kasap bunlara bak. Benim sesim 70 ben de değil. Gedir sesin değil. Temiz kuzu ciyarı. Orada kuzu çünkü bizde çabap kiloluk var. Akciğer bir işe yaramıyor da. Akciğer ağ ciyar verirsen de. Bu değil akciğere veren de problem olur. Hiçbir şey de olmuyor. Hiçbir şey olmuyor. Kati. Ama kaçak bakın sana lezzetlidirler. Sağ olun kardeş. İşte böyle bakmalılar. Çalarlar. Sağ olun. Qara qurdu oxşuyur. Qardaş tut da bax. Bildim mi? Dəyəcək. Belə narahat dəyirəm. Neçə deysən bunu? 1000 manata. Neçə? 1000 manata. Aha. Nə gedir bunun cinsi? Cinsi nə gedir? Aqçarqa. 1000 manata.
qara apçırka 1000 manata. Mən dedim də qurdu oxşuysa axırı. 10 balasıdır. Erkəkdir bu, dişidir. Atasıdır. Sağ ol qardaş. 1000 manata. Dişi neçə deysəm ona? 250 250 manata, dişidir. Çoban itinə dalaşdı bu yax. Çoban itinə dalaşdı. İtin də ayağını qırdı. Bak qoymuyor acizlə bə. Yo, kimsə gəlib üstümüzə bıraxdı. Aha. İt də gəldi, bu da gəldi onu tutdu. Aynen. Başa düşdüm ha. Elə oldu, itlər dalaşdı qoyma, yaxşı. Çünki atama dedi ki, yoxdur, iti söyməkləri bir gün atdı, dalaşdırmaq. Ay, kişi adamsan. Çünki sizin itinizin çənəsi güclüdür, opsi itlə ayağın sındır. Çoban itin ayağını qalır sındırır. Sağ ol, kişi bala. Sağ ol. Sağ ol. Şəhər ya. Qəşəb baxmış ana buna. Neçə deysən buna? 250. Rottweiler də. Yaxınaca belə dey mikrofona düşdün də. 1 yaş 2 aylıq. 1 yaş 2 aylıqdır. Erkək də tamsa. Minnət olur deyəndə qurt dərmanımızı verdi. Tamsa verdi. Bu çəkilişimizdə belə deyim, oturub yerdən çəkirik. İtlər çox əhla düşürlər. Yəni burada yolun ortasıdır, burada hər dəqiqə tut çəkilmək eləmək olmaz. Qiymət neçə dedin, bir dedi? 250 manat. 250 manat. Belə adamı azada getməyə zadə nədir? Təlimdə olubdur, komanda var. Təlimdə olubdur. Komandası heç nə eləmir. Biraz şey güclü idi bunun belə adama gəlsa bunun idarə eləmək çətin olar. Yaşa gətirənə qədər inansan nə qədər pul gedir. Prosta lazımdır deyən sən. Başa düşdüm. Nömrə deyirsən? 070. Yox, aşağı. 070 883 65 88. Ünvan aradı. Ünvan ilə sağın. Sağ ol. Qəşək də məhəllə baxılıb. Nədir bu belə? Beagle. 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 Lan balalığa baxadır. Neçədir bu? 200 deyirəm. 200 manata. Bunun balasını 600 manata mən görmüşdüm. Balaları da var. Qazabazarda 600 manata demişdim. 5 tane dişi bala var. 5 tane dişi bala. 3 günlük. Neçə? Onlar neçəyə satarsınız? Onları 350 deyirəm. 350 manata da. Beagle. Bu nə işə yarayır əsas? Ovitid, ovlardı. Doğuşana, ördəyə. Əsas ovitidir. Nömrə deyirsiniz? 077. 077. 465. 465. 54-19. 54-19. Bir ədə 2 yaşında dişisi var. 2 yaşında da dişisi var. O da aldısı 200 lira satıram. Yox. Sağ ol. Baxdır ha. Neçə deysən qardaş bu? Bayt tutar. Sonu 100. Sonu 100 manata. Neçə yaşı var bunun? 8 aylıq. 8 aylıq dişidir. Belə nömrə demək istəyirsən? Hə, 077. 571. 84 08 sağ ol da. Neçədir çi bu? 100 manat. Neçədir 100 manat. Yox, sağ ol şey. Neçədir? Satılmır. Gəzməyə yap yenə. Aman gətsin gəzdirməyə. Halalsa. Gedir zvanıq gedir. Erkək zvanıqdır da. Hə. Anadan gəlmə quyruqsuzdur. Anadan gəlmə quyruqsuzdur. Aha. Qiymət də 50 manat. O bitir də səndir. Zvandır. Bu neçədir? 100 manat. 100 manat. Onu kim alacaq? Cumhur adamı. 200-100 manata. Bu parçalıyor ya adam ya. 0.70 aha. 291. 291. 95. 95.
90. 90. Sağ ol. Bu açılsa buranı hapus edecek. O hala kalıp orada o kaskılar, tercihlerde. Acı cüre. Bu ne çiğdi böyle? 150 mi? Bu ne cüre? Çekrasından sonra bir daha. Çekrasından sonra bir daha. Nömre değilsen? 055 760 37-12. Sağ ol. Şey, burası o maska çinosunda olandır da yakin. O maska çinosunda olur ha. Ama abi, bu odursa bir şey hokka verir bu. Ne çaylık? 9 aylık. Yine sen kurdur ayyem sen bu işler yine oynuyorsan. 300 muhafı. 9 aylık 300 muhafı. Sen biraz ya... Yemeğiyle. Geçek ama. 9 aylık dedin sen. 9 aylık valkada. Ne şeydi bu? 300 muhafı. 300 manata. 9 aylık. Çekti. Orada da vardı. Bir de akırda nömrəni koyacak. Pitbull, Baytsova Pitbull vardı. Çempiyon balalardı. Çempiyon balalardı. 80 manata tercih erkek verirəm. Şimdi 60 manata. 260 manat. Kangal dişidir. 3 ay tamam döyül. 300 manat. 300 manat olur. Hemiz Panter Kangal. Panter. Nömrəni deysen? 345, 343, 67, 70. Sağ ol. Yapsıza ha. Kanikors'ta ha. Ne çiğdi bunlar? 200 muhatı. Çeşim nazarda canlıymıştı. Yok hala cansızdı. Paylaşan da canlı olacak. Sağ ol. Nömrə deyiş yine. 055 762 60-23 60-23. Yok sağ ol şey. Ne meskıda? Təlimlərindən bir iki dərsin necədir? 7 ay içində təlim zadı. Təlim zadı yoxdur. Allah da bu cəhəmiş təlim çəkəcəkdir. Bir nəsil dərmanlar zadamcıdır. Hamısı vurluqdur, ha? Nömrə demək istəyirsən? Nömrə demək istəyirsən? 077 364 83-03 83-03. Ha, haydi. Sağ ol bro. Teşekkür. Bu ne çiğdi kadar? Sen. Yok sağ ol bro. Ne çiğdi kardeş bu? 150 manata. 150 manata. Pitbull. Ne çiğ yaşı var bunun? Yaş yarım. Yaş yarım. Nömrə deysen kardeş. Nömrə deysən? 055 523 1696. Yaxşı, sağ ol qardaş. Yoxdur. 2000'dir bu. Bu da səndir. Bu nə gedir belə? Nə? Yaxşı durur. Adamcıdır. Kimsə ayağı gedəcək. Yaxından da gedirlər. Qurd basa. Neçə dedim onu? 150 ama bu qəşəkdir. 150 manat. Bunun neçə yaşı var? 2 yaşı var. Belə deyək, cavan qalıb. Balacı yoxdur ama biraz. Abi dur görək. Onu yani qaldır da. Özün düşməyəsən, rahat qaldın. Oyun göstər. Yaxşı ama. Sen ne oldu be? Nömrə dedin de ha? Yaxşı sağ ol kardeş ama o qəşəkdir bu. Ha, o qəşəkdir. Sağ ol bro. Sağ ol, sen necəsən? Şükür kardeş. Sen de bu ya? 20.
Nədir, nəcədir bu? Hə? Nəcədir bu? Ana, bunlar nə idi? İspanyoldur da. Poco İspanyol. Neçə dedi bu? 1200. 200 manat. İşidi 8 aylıqda. Bunlar neçədir? Afçarka balalarıdır. Afçarka balalarıdır. Neçədirlər? Olan 250 manat. 250 manat. 250 manat. 250 manat. Erkek 100'e, dişi 70'e de ha? 26 günlük. Neçə günlük? 26. 20. Onlar o da sandı? Yok, benim deyil. Nömrə deysən? Hə, 051. 051. 530. 530. 6120. 6120. Sağ ol, qardaş. Sağ ol. Sağ ol. Videonun sona qədər izləyərək bizlərə dəstək olabilirsiniz. Sağ olun.